Hörmətli tamaşaçılar, Azərbaycan Respublikasının xalq artisti Ofeliya Sənayinin səhhəti ilə bağlı xəbər yayıldı. Biz çox üzüldük, mən şəxsən çox üzüldüm. Niyə? Çünki Ofeliya xanım çox dəyərli bir insandı, çox gözəl insandı. Azərbaycan televiziyasının üzü, siması olan şəxslərdən biridir. Ona görə biz çox narahat olduq. Bugün dəqiq sizə məlumat verəcək ki, vəziyyət necədir? Demək, xəbər verildi ki, təxminən bir iki gün bundan əvvəl evdə halı pisləşib, xəstəxanaya aparıblar və nə bilim, xoş olmayan xəbərlər yayıldı. Biz çox üzülmüşük. Mən alo deyirəm. Alo? Bəli, alo, eşidirəm. Ofeliya xanım, alqışlayaq. Ay, nə gözəl, nə gözəl. Ay, nə xoşdur sizi eşitmək, Ofeliya xanım. Sizin o məlahətli səsinizi eşitdik. Özdə mən sizə deyim. Yaxşıyam, maşallah. Maşallah, maşallah. Amma saytlarda elə yazdılar ki, biz çox qorxduq sizə görə. Həkimlər ki, bacarılı həkimlərdir. Aha. Ona görə, maşallah, 2-3 gün ərzində belə ağrılarım getdi. Maşallah. Narahat oldu. Nə gözəl. Çox yaxşı həkimləri var bu. Diagnostika xəstəxanasıdır. Əla. Orada sizə xidmət göstərən həkimləri salamlayırıq. Onlara, Allahdan onlara can sağlığı diləyirik. Çox sağ olsunlar. Başda Şahin müəllim olmaqla, Şahin doktor olmaqla, sonra Adil doktor olmaqla. Çox bütün güzel. Əməkdaşları, hamısı yaxşı deyir, Elgiz. Ofeliya xanım, siz gəlməsəydiniz, siz əgər bugün efirə canlanmasaydınız, onsuz da biz bütün kollektiv burada hamı gəlirdi ora. Verilişlərə kimi hamımız ora gələcəkdik. Və çox narahatdır sizə görə, saytlar, bilirsiniz çox şişirdiləri, saytlarda yazdılar ki, infarkt olmuşsunuz, ay nə bilim mənə. Yox, çox şişirdirlər, çox böyüdürlər. Şükür ki, salamatçılıqdır. Sizi... Çox eləlidir, dəfələrdən kardiyoqramı, angiografiya, nə bilim də, hər şey elədilər. Çox gözəl. Bir düzgün malıcə eləsinlər. Hə, Tamilla xanım da bilirsiniz, biraz da xoş idi, o da çıxıb, onunla da danışdıq, elə efir vasitəsindən onu da şəfaat elədi. Allah sizləri qorusun. Allah hamınıza can sağlığı versin, siz çox dəyərlisiniz bizim xalqımız üçün, millətimiz üçün, hamımızın müəllimisiniz, mənim müəllimim Sabir müəllim olub, Şərqiyə xanım olub, amma mən sizi də özümə mənəvi müəllim bilirəm, mən hesab edirəm ki, siz sizin müəllimisiniz. Çox təşəkkür edirəm. Verilişim maraqla baxıram, Elgiz. Bu verilişimdə uzun ömürlülük arzulayıram. Bəli. Uğurlar qazanasınız. Çoxlu tamaşaçı alqışları qazanasınız. Çox təşəkkür edirəm. Ondan gözəl şey yoxdur. Çox sağ olun. Allah sizi qorusun. Uğurlar. Sağ olun. Uğurlar. Bir can sağlığı, Elgiz. İnşallah. İnşallah. Özünüzü lap yaxşı hiss eləyəndə gələrsiniz. Bizim qonağımız olarsınız. İnşallah. Sağ olun. Var olun.